Evet, onu qeyd eləmək istəyirəm ki, 4 iyun hadisəsi hamı dəyərləndirdiyi kimi Azərbaycanın 4 iyunun bətnindən çıxıb ikinci indiki hakimiyyət. Və ikinci hakimiyyət 4 iyunun məntiqi davamıdır. 4 iyunun məqsədi Azərbaycan Respublikasının demokratik inkişaf yolunu dayandırmaq, Azərbaycan Rus qoşunlarını təkrar qaytarmaq, Azərbaycanı işğal etmək və imperiyanı buradan möhkəmləndirmək, Azərbaycanda hakimiyyətdə Rusiyanın maraqlarına xidmət edən hakimiyyətin formalaşması məqsədi ilə Rusiya xidmət orqanlarının əsas İranın izi dəstəyi ilə həyata keçirilmiş dövləti cinayətdir və dövlətə xəyanətdir. Mənim bu barədə fikrim bundan ibarətdir. İndiki hakimiyyəti isə 4 ilin qiyamının davamıdır və onun nəticələridir. Ona görə də biz 4 ilin qiyamının nəticələrini aradan qaldırmalıyıq. Tez və gec Azərbaycanda milli hakimiyyətin formalaşmasına nail olmalıyıq. Bu bizim vicdan və vəzifə borcumuzdur. Millət olaraq hamımızın gələcəyimizin bünövrəsini qoymaq üçün bu addım atmaq məcburiyyətindəyik. Gəlin Sürət Hüseynov məsələsinə. Sürət Hüseynovun haqqında çox dəyər vermə fikrində deyiləm. Sadəcə onun yalanını açıqlamaq istəyirəm. O deyir ki, Fəhmin Gəncəni bombalamaq istəyir. Xeyr. Əvvəl onu deyim ki, 4 ilin qiyamının birinci Gəncədə bir əməliyyat filan olmayıb. Gəncədə əslində Sürət Hüseynovun həbs olunması əməliyyatı olub. Bu həbs edilməli idi, Bakıya gətirilməli, saxlanılmalı, Bakıya gətirilməli idi. Və ondan sonra onun tərəfdarları oradan yığışdırılaraq dindirilməli idi. Yəni burada kiminsə üzərinə qoşun göndərmə məsələsi yox idi. Hətta qoşun göndərilsəydi belə, bu qoşunun göndərilməsi də Gəncə şəhərində deyildi. Səyfəlidəki hərbi poligonda yerləşirdi Gəncənin Sürət Hüseynovun dəstəsi ayın 4-ünə qədər. Orada onlar mühasirə alınaraq təhsil olunması məsələsi gündəlikdə ola bilərdi, əgər hərəkət etmək istəsəydi. Amma nə oldu? Ayın 3-dən 4-ünə keçən Gəncə Sürət Hüseynov qüvvələri Seyfəldən çıxardaraq onu həbs etməyə gələn dövlət qüvvələrinə qarşı əməliyyat həyata keçirtdi və Gəncə şəhərini işğal etdi. Bunun əsl mənası budur. Bütün dövlət obyektlərini ələ keçirdi. Polis idarəsini, xüsusi xidmət orqanını və digər dövlət obyektlərini ələ keçirdərək Gəncədə idarə etməni tamamilə qiyamçıların əlinə verdi. Mən isə Gəncəyə ayın 2-sində getmişəm. Daxili İşlər Nazirinin göstərişi, yəni mən Gəncədə əməliyyatda iştirak etmək üçün, ona əhbərlik etmək üçün getməmişəm. Sadəcə olaraq, qərara görə daxili qoşunlar, üzr istəyirəm, Daşkəsən və Gəncə yolu və Xanlar Gəncə yolunda patrul postu qoymalı idi. Orada gəlib keçənləri yoxlama, silah keçirmələrin qarşısını almaq üçün o xidməti davam etdirmək. Oradan sonra var idi postlar, onlar davam etdirilmək. Bundan başqa daxili qoşunlara heç bir tapşırıq, əməliyyat tapşırığı verilməyib. Belə bir sənəd yoxdur, şifahi tapşırıq yoxdur. Qaldırsansa istintaqlar gedir, məhkəmə olub. Burada belə bir sənəd varsa, kimsə ortalığa qoysun. Hətta məni o barədə məni heç müttəhim kimi dindirməyiblər. Yəni bu hətta bu məni 15 il həbs verən, 10 il həbsdə saxlayan bu hakimiyyət o məsələlərə görə ümumiyyətcə məni cəlb eləməyib bu məsələlər. Çünki mənim orada tamam başqa proseslər olub. Amma nə olub? Aynı ikisində mən getmişəm Gəncəyə, Gəncədə hadisələri müşahidə etmişəm, görmüşəm. Ayın 4-də Sürət Hüseynov Gəncə şəhərini işğal etdiyi zaman sözsüz ki, mən də daxili qoşunların komandanı kimi bu məsələlərdə özümün bacardığım və gücüm çatan hərəkətləri etməyə cəhd etmişəm. Bundan ötürü öncə mən Gəncə şəhərindən çıxmalıydım. Qabil Məmmədov, mən və digər vəzifəli şəxslər biz Gəncə şəhərindən Şəmkirə doğru hərəkət etmək qərarı. Nə üçün qərarı gəldi? Çünki Dadaş Rızayev Tovuz briqadasında yerləşirdi və Dadaş Rızayevdən əlaqə saxlama mümkün olmurdu. Çünki ümumi əməliyyat Dadaş Rızayev həyata keçirirdi. Dadaş Rızayevin yanında olmaq, onunla bərabər hərəkət etmək lazım idi. Çünki tapşırıqları o verməlidir. Çünki bütün koordinatlar Dadaş Rızayevdəydi. Dadaş Rızayev isə rabitəyə çıxmırdı. Biz isə Gəncədən çıxıb Şəmkirə gedən yol körpünün üstündə iki tərəfdən mühasirə aldılar, həbs etmək istədilər. Orada hamını götürdülər, mən isə körpüdən atlanaraq bunların əlindən çıxa bildim. Bir mülkü maşına oturaraq getdim Tovuza. Tovuzda Dadaş Rızayevi tapdım. Dadaş Rızayev bir tankın belində Gəncəyə doğru hərəkət edirdi boş-boşuna. Gecə isə mən orada paltarımı dəyişdim, mülkü forma giydim və gəldim, girdim Gəncəyə. Qazağın polis rəisi vardı, əmi deyilən şəxs idi. Onunla bərabər biz köhnə bir jiqulilə gəldik Gəncəyə.
Gəncədə ikimiz bütün əraziləri gəzdik, kəşfiyyat apardıq. Oradan keçdim, gəldim mən Ağdama. Bizim orada ştabımız var idi. Ağdamda daxili qoşunlara müəyyən göstərişlər verdim. Ona görə ki, döyüş bölgəsində heç kim çıxa bilməzdi. Çıxmamaz haqqında xüsusi əmr imzaladım. Ondan sonra bilirsiniz ki, ayın 4-də İskəndər Həmidov da miting elan etmişdi. O mitingi mitingdə dövlət yararının təhlükəsizliyini təmin etmək üçün daxili qoşunlar xüsusən Bakıda qalmışdı. Bakıda qalan qüvvələrin Gəncə istiqamətində hərəkət haqqında əmr verdim, Coranbəyə yığışması haqqında əmr verdim. Bundan başqa Ağdamda 30 nəfərlik xüsusi təyinatlı bizim qüvvəmiz var idi ki, onlar xüsusi tapşırıqlar həyata keçirirlər, yəni döyüş tapşırıqları və yaxud da daxil MVD-yə lazımında xüsusi əməliyyatlar həyata keçirirlər. İndi də var onlar. Onları da Coranbəyə dəvət etdim və bir plan, bu vaxta qədər Sürət Hüseynov Bakıdan gedən, Məmməd Zeynalovla gedən bütün qüvvələri də aeroportda həbs etdi, onları mühasirəyə aldı. Bu zaman biz, mən əməliyyat hazırladım ki, bu əməliyyatı, bunları biz qucaqlayaraq, arxadan qucaqlayaraq aeroporta azad etmək, bu xəritə var idi, imzalanmış xəritə var, əmirlər var, bu bura cəlb olunan qüvvələr var, maşallah Əhmədovun qüvvələri var idi o vaxtı, rəhmətlik. Maşallah Əhmədov ya maşallah Abdullayev. Maşallah Əhməd Abdullayev, üzr istəyirəm. Abdullayev. Maşallah Abdullayev var idi. Sonra Sərdar Həmidov oradaydı. Sonra Arif Hacıyev ora gəldi. 2 dəqiqə bitirək lütfən. Bitirirəm. Yekunlaşdı. Yəni belə bir məsələdə mən o əməliyyatı hazırlayan zamanda da Daşıyev əmr gəldi ki, bu istiqamətdə rəhbərliyi Arif Salahov verirsən Bakıya qayıt. Mən Bakıya zəng edən prezident aparata dedilər ki, bəli, Daşıyev əmri icra etməlisən. Mən gəldim Bakıya. Bakıda getdim müşavirə. Əvvəlcə daxili qoşunun bir müşavirə keçirtdik. Vəziyyət durum dəyərləndirdi, məlumatları, əməliyyat məlumatları ortalığa qoyduq və durum dəyərləndirməsi var. Nə edə bilərik? Qiyamı yatırmaq üçün nəyə gücümüz çatır və kimləri cəlb etmək lazımdır? Müəyyən bir plan bu hazırladıq, mən getdim müşaviriyə. Müşavirdə mənə söz verildi, mən fikrimi söylədim ki, Gəncədə dövlətə qarşı qiyam törədilib, qiyam törədildən sonra Gəncədə cinayət hadisələri baş verib, zorakılıq hadisələri baş verib, bizim haqqında əməliyyat məlumatlarımız var, dövlət ərazisi qiyamsanın əlinə keçib. Bu qiyam baş tutarsa Azərbaycan dövləti təhlükə qarşısındadır, müstəqilliyi itirmək qarşısındadır. Qiyam baş tutarsa Azərbaycan əraziləri işğal altına düşəcək, minlərlə itki verəcək. Biz bu qiyamın qarşısını almaq üçün mütləq qərar qəbul etməliyik və qiyamın qarşısını almaq üçün mənə bu tapşırılarsa mən güc tətbiq edərək qiyamçıları qiyamın qarşısını almağa hazıram. Həmin hərbi hissədə hansı qiyamçılar yerləşir, o ərazinin ətrafında yaşayan mülki əhalinin köçürmə şərti ilə orada hərbi əməliyyat keçirmək lazımdır. Bu zaman ölən və yaralan olacaq təqribən 30 nəfər. Bir neçə milyon manat Azərbaycan dövlətinə zərər dəyib. Amma biz bu zərərlərlə, bu indiki itkilərə riski etməsə, Azərbaycan daha böyük itkilərlə üzləşəcək, Azərbaycan dövləti müstəqilini itirmək təhlükəsində olacaq. Yəni ki, bugünkü gördüklərimizi o vaxtı mən demişəm ki, bunlar ola bilər. Ona görə də burada hər bir keçirmək lazım idi. Mən hesab edirəm ki, indi siyasi qərar, qərarı təsir edən amillər, bu barədə mən fikir etmək istəmirəm. Çünki siyasi rəhbərliyin, hərbiçinin vəzifəsi siyasi təklif verməkdir, siyasi rəhbərliyin qərarlarını icra etməkdir. Bəli. Təklifimi vermişəm, siyasi rəhbərliyin qərarı icazı verməyib, izin qəbul etməyib, mən də icra etməmişəm. Amma qiyamın güclə yatırdılmasını, təbii ki, qiyamı gedib söhbətlə yatırmaq olmazdı. Biz söhbət eləmək istəyənlərin də aqibətini görmüşdük orada. Bu anlaşılandı, amma bu məsələdə sizin adınızın başqa şəkildə çəkilməsinə görə biz bu sualı sizdən soruşmalıydıq. Mən düşünürəm ki, müəyyən mənada aydınlık gəldi, amma bu mövzuya biz də dönərik, yəni növbəti verilişlərimizdə. Bu yaxınlarda İlham Əliyev də mənim adımı çəkdi, Gəncəni bombalamaq istəyir. Deyəsən, İlham Əliyev sürət razılaşırlar bu məsələləri. Hə, eyni, əgər fikirləri üst üstə düşürsə... Eyni fikirləri üst üstə düşürlər, bəli. Hə, bu məntiq çıxır ortaya. Çox sağ olun, Fəhmin bəy.